قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. Ona göre Ayşe üçüncü kadındı. O sonra gelir tertibine Ayşe radıyallahu anh'a. Ayşe radıyallahu anh'dan kebini tez kesmişti. 6 yaşındayken kebin kesmişti. 9 yaşında artık haddi buluğa çatandan sonra yanına girmişti. Ve Ayşe radıyallahu anh'a seçilir o kadınlar içindeki Peygamber sallallahu aleyhi ve sellem bir tane Ayşe ile kız halinde olmuştu. Yani kız olarak bir tane Ayşe'ni almıştı. Ve bu bazıları buna ittiham ediblər ve bazıları buna öz batıl əqidələrin müqayisə ediblər vs. Bu o vaxtı adi bir hal idi. Yani hatta bir 100-150 bundan qabaq hatta bizim nənələrimiz de hamısına fikir versin tez gedirdilər 12 yaşda 11 yaşda. Bu normal idi, bu o vaxtı normal idi. İmam Şafii deyir ki 21 yaşlı nəni gördüm. 9 yaşında ərə gedib 10 yaşında uşağı olub kız. Sonra o kız da ərə gedib 9 yaşında o kadının kızın 21 yaşı olanda artık nəni idi. O vaxtı bu qəribə baxılmırdı. Təbii ki o vaxtın qadınları da ola bilər fərq var idi. İndiki qadınlardan. Hətta adam analarını, anasına fikir verəndə, nənəsinə fikir verəndə indiki qadınlar olar kimi deyil. Fərqlənib. Bəlkə qaldı biz söhbət eləyirik 14 əsr bundan qabaq. Yəni bu eyb deyildi. Sadəcə bəziləri ittiham eləyiblər. Veya bəziləri icazə veriblər südəmər qızla, uşaqla siğə eləməyi. Onlara deyəndə ki, bəs bu nədir? Bəs siğə haramdır axı. Deyiblər, ya halaldır, məsələn, buxar da var. Buxar da var. İcazə verilmişdi, sonra qadağan edildi. Çünki siğə hədislərinə fikir versin, Buxarədə, Müslimdə və qeyrilərində. Hamısı səfərdə icazə verilir. Ehtiyac olub. Ona görə sahabələrdən biri gəldi, dedi ki, səfərdə idilər, uzun müddət ayrılmışdı evlərinə. Sahabələrdən gəlib biri dedi ki, ya Rasulullah, axtalama olar özümüzü. Sonra dedi ki, yox, icazə verdi müvəqqəti müşrik qadınlarla. Siğə eləmək. Sonra Mədinəyə qayıdanda bir müddətdən sonra qadağan elədi. Sonra yenə bir, hələ bir hadisə oldu, səfərdə yenə. Yəni fikir verir, söz icazə ancaq səfərdə verilib. Çətinlikdə. Mədinədə verilməmişdi. Sonra qadağan elədi, dedi ki, qiyamətəcən haramdır. Ona görə İmam Şafii deyir ki, mən bilmirəm bir şeyin halal, sonra haram edilməyi və sonra yenə halal edilib, sonra yenə haram edilməyi bir dənə siğədən başqa. Lakin indi siğəni caiz görənlər belə dəlillər, Buxarədən dəlil getirmək əsasızdır. Onlar icazə verilən vaxtı idi. Sən sonraki getir. Qadağan olan vaxtı. O zaman qadağan qiyamətə cəndir. Xüsusən də özü də bilirsiniz ki, siğəni caiz görənlər, siğəni növləri var onlarda. Məsələn, harada savabdır, məzar yanında məsələn savab olur. Siğə. Və ya cəmaat şəklində zat. Yəni, bunlar Peyğəmbər salsın, belə siğələrə icazə verməyib. Yəni, bir dəstə o yanda, bir dəstə bu yanda. Yəni, bu İslam deyil, qardaşlar. Ona görə Ayşə radiyallahu anhə 9 yaşında ərə gedməyi, qadın olmağı bu eyb deyil. Və sonra bu Südəmərə aid deyil. Südəməri siğə eləməyə aid deyil. Aydındır. Südəmər olmaz siğə. Siğə aramda o ki qaldı. Südəmərlə. Sadəcə o Südəmərə cavab vermədiklərinə görə gətirirlər bəzilə Ayşə radiyallahu anhə.